Mineral ve Su Təsarifatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə Balakən şəhərində vətəndaşlarla görüşüb. Qəbuldan əvvəl cəmiyyətin sədri və Balakən rayon icra hakimiyyətinin başçısı İslam Rızayev ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb, xatirəsinə ehtiramla yad ediblər. Rayon Suvarma Sistemləri İdarəsinin inzibati binasında keçirilən qəbulda Balakən rayonundan olan vətəndaşların müraciətləri dinlənilib. Müraciətlər əsasən suvarma suyuna tələbatın ödənilməsi, yeni subartezyan quyularının qazılması, sel sularına qarşı mühafizə bəndlərinin tikilməsi, suvarma kanallarının beton üzlüyə alınması, həmçinin cəmiyyətin səlahiyyətlərinə aid olmayan müxtəlif məsələləri əhatə edib. Qəbul zamanı hər bir vətəndaşın müraciəti Əhməd Əhmədzadə tərəfindən diqqətlə dinlənilib, qaldırılan məsələlərin bir qismi yerində həll olunub. Digər müraciətlər üzrə cəmiyyətin məsul işçilərindən müvafiq tapşırıqlar verilib. Araşdırılmasına ehtiyac olan müraciətlər nəzarətə götürülüb. Mərkəz icra hakimiyyəti orqanı rəhbərlərinin noyabr ayında şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq həmin gün Melarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr müavinləri Zakir Quliyev Qax rayonunda, Rafiq Aslanov isə Zaqatalada vətəndaşları qəbul edib, onların müraciət və şikayətlərini dinləyiblər. Sakinlər bölgələrdə vətəndaşların qəbulu və müraciətlərinin baxılması üçün rahat və əlverişli şərait yaradılmasına razılıq edib minnətdarlığını bildiriblər. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Balakən. Bir daha kənd cəmaatı adından